Xalq Cəbhəsi Partiyasının funksioneri Nicat Abdullazadəni siyasi fəaliyyətinə görə ölümlə hədələyiblər. Siz də bu məsələ ilə bağlı bir yazı yazıb hökuməti xəbərdar etmişsiniz. Mən maraqlandım bu adam kimdir, nəçidir, şəklini də indi yəqin izləyicilərə təqdim eləyəcəyik, hər halda sizin cavabınızın gedişində. Bu Qazaxlı Alikin oğlu Fuaddır, Murad, yoxsa Murad olub, nədir belə bir adam. Adam silahlarla şikillər çəkdirib profilinə qoyur, silahlar da o silahı plan deyil, elə belə əməlli döyüş silahlardır, tapançadır, hətta avtomatdır. Bu adamın kim olduğu açığı çox təəccüb yaradır, üstəlik də hələ bir tür belə deyil, özü silahlı bir təşkilat da yaradır, yəqin ola bilsin, ehtimal var ki, bu başındakı şayka da silahlı ola bilər, niyə də olmasın. Və kimdir axı bu adamlar, elə bu adamın özü ki, Nicat Abdullazadəni hədələsin, polisdimi, hökumətin müxalifətə qarşı silahlandırdığı adamdırmı, qrupdurmu, nə baş verir? Belə açıq zorakılıqlara çağırışlar ölkə üçün hansı riskləri yaradır? Hər halda bir risklər var. Bəli, Qənimət bəy, əvvəla mən hörmətli tamaşaçıların nəzərinə çatdırım ki, ortada cinayət hadisəsi var. Həm də ən azı iki cinayət hadisəsi artıq ortadadır. Biri həmin bu şəxsin silah saxlaması ilə bağlı cinayətdir. Çünki bu adam özünü mülki vətəndaş kimi təqdim eləyir. Əgər o polis deyilsə, xüsusi xidmət orqanının əməkdaşı deyilsə, belə olmadığını iddia eləyir. Siyasi bir hərəkat yaradıb, güya bunlar milli fədailər imişlər və özü də hərçənd ki, dövlətlə hökumətin fərqini anlamır. Ona görə də güya dövləti qorumaq üçün müxalifətlə savaşmağa hazır olduğunu nümayiş etdirir. O silahları da bizə göstərir. Açıq-açıq çıxışlarının birində deyir, Qarabağda olmasa da biz dövlətimizi qorumaq üçün ölüb öldürməyə hazırıq. Deməli, Qarabağ bunluq deyil, amma dövləti. Biz nəzər alaq ki, bu dövlət deyəndə indiki bu dəstənin hakimiyyətini başa düşür. Dövləti başa düşəcək səviyyədə biri deyil. Deməli, bu hakimiyyəti qoruyub saxlamaqdan ötürü açıq-açıq adam ölüb öldürməyə çağırır və bu qanunsuz silah saxlamağa görə birinci cinayəti törətmiş olur. İkincisi, konkret olaraq Xalq Cəbhəsinin funksionerlərindən biri, Ali Məclisimizin üzvü Nicat Abdullazadəyə zəng edərək onu hədələyib, təhdid edib, ölümlə təhdid edib, evinə gələcəyini, evində ona qarşı terror törədəcəyini bildirib. Və Nicat Abdullazadə mənim də tövsiyəmlə rəsmən polisə müraciət edib. Mən də bu barədə yazmışam. Niyə görə yazdım? Niyə görə hesab edirəm ki, bu məsələnin üstünə getmək lazımdır? Bilirsiniz, mən hesab eləmirəm ki, bu hansısa bir özündən razı və dərin düşünməyən adamın öz fəaliyyətidir. Xeyr, mümkün deyil. Mən tamaşaçılarımıza sual verirəm. Hər kəsə, bizə indi baxan adamlara soruşuram. Siz istəsəniz belə, o şəkildə həmin o Makarov tapancaları ilə, avtomatla şəkil çəkdirib, öz Facebook profilinizdə qoyub, sərbəst əlinizi qolunuzu sallayıb gəzə bilərsiniz. Necə olur ki, profilində yazdığı bir yazıya görə adamlar həbs olunurlar, amma bu adamlar silahlanırlar, silahla meydan oxuyurlar, amma bunlara bir söz deyən yoxdur. Deməli ki, bu öz başına bir məsələ deyil, bunun arxasında hakimiyyət dayanır və nəhayət, İndi ortada bizim test edəmə imkanımız var və mən o məqsədlə yazdım. Hətta burada hansısa bir dövlət qurumunun qeyri-peşəkarlıq eləyib bu qrupa, bu cinayətkar dəstəyə arxalanması hadisəsi olubsa da, indi dövlətə bənziyirsə heç olmasa indiki hakimiyyətdə olanlar, təcili tədbir görüb uğursuzluqdan xilas olmalıdırlar. Kim bu işə görə cavabdehdi, o adama da cəzalandırmalıdırlar ki, onun bu işi də uğursuz bir iş olub. Amma dövlət, özü dövlət kimi aparmalıdır. Buna cəngəllik deyil axı hər halda. Avropa Şurasına üzv olan bir ölkə ehtiyacı, hakimiyyətimiz qəsb olub, 26 ildir cümhuriyyətçilikdən bir şey qalmayıb. Bir ailənin əlində də hakimiyyət. Amma özləri danışanda hüquqdan, məhkəmədən danışırlar. Konstitusiyadan danışırlar. Deməli, bu baxımdan da hakimiyyət üçün bir testdir. Adam cinayət başında yaxalanıb, konkret olaraq şikayət olunub, faktlar ortalıqdadır, ən azı iki cinayət törədib, buyursunlar bu adamla aralarına məsafə qoysunlar. Adamı həbs eləsinlər və cəmiyyətə bizə göstərsinlər ki,
Xalq cəbhəsi funksionerlərinə siyasi motivlərlə silah çəkmiş bu adam hökumətin himayəsində deyil. Burada başqa cavab yoxdur. Burada sözlə cavabın heç bir mənası yoxdur. Əməllə bu adam həbs olunmalıdır. Cinayət qanunvericiliyinin tələb etdiyi qaydada cəzasını almalıdır. Cavab yalnız bu ola bilər. Yox, bunu eləməsələr hər kəs bilməlidir. Biz də bunu biləcəyik və bunu nəzərimizdə saxlayacağıq ki, bu qrupu hökumət formalaşdırıb, siyasi məqsədlər üçün formalaşdırıb, özləri silahlandırıblar və müxalifətə qarşı, əks fikirdə olanlara qarşı istifadə etmək planları var. Bu bizi heç təəccübləndirmir, Qənimət bəy. Çünki əvvəllər də əslində hökumət buna bənzər işlər görüb. Biz xatırlayırıq sizinlə birlikdə, deməli, mülki qoçular vasitəsilə müxalifətin mitinglərinə 2000-ci illərin əvvəllərində hücumlar olmuşdu. Yadınıza gəlir, Qənimət bəy? Bəli. Biz onun hamısını bilirik. Vaxtı ilə hələ, deməli, Əliyevlər hakimiyyətindən öncə, Ayaz Mütəllibovun vaxtında hələ o zaman qardaşlıq cəmiyyəti idi. Deməli, səhv etmirəmsə. Belə bir, bəli, qardaşlıq cəmiyyəti yaratmışlar. Onlar da silahla, şəkillər, filanlar, ki, qoçuluq eləmək iddiasına düşmüşlər. Nə zaman bunu eləmişdi Ayaz Mütəllibov da? Hakimiyyətinin getagedində. Çox maraqlı bir simptomdur bu. Buna bizim hörmətli tamaşaçılarımız fikir verməlidirlər. Əslində, hökumət hətta avtoritar və qanunsuz olsa da, kefindən, xoş günündən belə dəstələr yaratmağa getmir. Bir qayda olaraq, hökumətə sərf edir ki, belə dəstələri nəzarət eləmək sonradan çətin olur. Ona görə də onlara hökumət, istənilən hökumətə sərf edir ki, elə hüquq mühafizə orqanlarının, represiv orqanların vasitəsilə xalqın qarşısı alınsın. Avtoritar hakimiyyətlərdən gedir söhbət. Bəs nə zaman belə o suda boğulanın, deməli, saman çöpünə əl uzatması kimi hadisələr baş verir? Artıq xalqın qalxacağını hiss edirlər, o xalq enerjisinin qabağında qorxu hiss edirlər və belə şəkildə, belə üsullarla necəsə xalqın qarşısına çıxmaq üçün əlavə qüvvələr yaratmağa çalışırlar. Biz bunu demək olar ki, yıxılan diktatura hakimiyyətlərinin hamısında görmüşük. Geri gəlmişkən Maduranın da belə dəstələri var. Deməli, artıq onlar iş başındadırlar, amma yer gəlmişkən kömək eləyə bilmirlər. Baxın, nə Hüsnü Mübarəkə həmin dəstələr kömək eləyə bilmədilər, nə indi Maduraya kömək eləyə bilmirlər həmin dəstələr, nə Ayaz Mütəllibova kömək eləyə bilməmişlər, sizə də kömək eləyə bilməzlər. Ona görə də bu tamamilə mənasız bir şeydir və bunun belə bir hökumətin həvəsə düşməsi, bundan əvvəl də başqa dövlət orqanlarının himayəsində biz bilirdik belə dəstələr hazırlanır. Bu da orada kiçik mangalardan yəqin ki, biridir. Mən hesab eləmirəm ki, əsas qüvvə budur. Şübhəsiz ki, başqa dövlət orqanlarının himayəsində çoxlu sayda insanları bu işə cəlb edirlər. Amma mən bəri başdan onun nəticəsini deyim, nə ilə nəticələnəcək? Böyük bir ehtimalla, böyük bir ehtimalla minlərlə zəhmətsiz gəlir aşiqi olan gənclər həmin bu adamları, hakimiyyəti aldadaraq onların pulları ilə bir müddət dolanacaqlar. Həlledici məqamda isə onlar əlbəttə ki, xalqın qarşısına çıxan deyillər. Hamısı qaçıb dağılacaqlar. Necə onlardan əvvəlki belə dəstələr xalqın qarşısına heç zaman çıxmayıb, buna cəsarət də etməyib. Tutaq xilaf çıxarlar. Çıxarlarsa nə deməkdir bu? O deməkdir ki, Azərbaycan hakimiyyətindəki olan qüvvələr öz hakimiyyətlərini qoruyub saxlamaqdan ötürü hətta vətəndaş qarşı durmasına da getməyə hazırdırlar. Bax, bizim bu xalqımızı neçə müddətdir bizi şantaj edirlər. Ay Suriya, ay Libya, səsini çıxarma, evdən bayra çıxma, miting eləmə, öz haqqını istəmə, birdən ölkə Suriyalar. İndi görürsünüzmü, ölkəni Suriyalaşdırmağa kim cəhd edir? Öz hakimiyyətini qoruyub saxlamaqdan ötürü, müxalifətçiləri evində terror eləməkdən ötürü, silahlı qruplaşmaları kimlər yaradır? Ona görə də hesab edirəm ki, bu cinayətin açılmağı müsbət bir haldır. Cinayət artıq açılıb ortadadır. Yüz minlərlə insan bu cinayətin şahidləridir. Hökumət artıq bu cinayət hadisəsini gizlədə bilməyəcək. Hökumətin iki yolu var. Ya bu cinayətkar şəbəkədən imtina eləyib, həmin şəxslərin məsuliyyət daşımasını təmin etməlidirlər, yaxud da xalq qarşısında etiraf etmiş olacaqlar ki, bu cinayətkar şəbəkələri özləri düzəldiblər. Bu isə xalqın hökumətə olan münasibətini daha da sərtləşdirəcək, hiddətini daha da artıracaq. Amma deyəsən, prezidentin köməkçisi üçüncü yolda
nəsə təklif eləməyə təşəbbüs göstərib. Açığı İlham Əliyev ortalıqlarda olmadığına görə, mən bilmirəm, bu onun köməkçisi öz adından yazıb, yoxsa qeybdə olan prezidentin adından. O bugün bir reaksiya verib hər halda bu məsələyə. Söhbət Əli Həsənovdan gedir. Bu uşaqlar heç, bunların başını o Polad Ələmdar filan serialları xarab edib. Öz aləmində özlərin yəqin həmin ampuladı hesab edirlər. Amma Əli Həsənov sizə ünvanlanmış bir açıqlama yayıb öz deyəsən Facebook səhifəsində hər halda. Belə də yazdıb, Əli Kərimliyə xatırlatmaq istərdim ki, Əli silahlı şəkil çəkdirib paylaşmaq onun özünün ortaya qoyduğu bir nümunədir. Əgər bugün kimsə bu qəhrəmanlığı təkrarlayırsa, bunun səbəbini hakimiyyətin siyasətində yox, AXCP-nin və onun başçısının əməllərində axtarmaq düzgün olar. Nə demək istəyir Əli bəy, bu Əli Həsənov? Buradan nə anlaşılır? Çox uğursuz bir cavabdır Qənimət bəy. Vəziyyəti də ağırdır. Siz də deyəsən istəyirsiniz ki, o bu vəziyyətdən bir təhər çıxsın, qalsın yerində. Ona görə istəyirsiniz bir neçə dəqiqəmizi yenə ona biz həsr eləyək. Olsun, siz istəyirsinizsə bir neçə dəqiqəmizi Əli Həsənova həsr eləyək. Hörmətli tamaşaçılar şahiddirlər. Mənim silahla nə işim olacaq ki? Mənim silahla yalnız bir-iki şəklim var. 30 il düz bundan qabaq, 89-cu ildə Azərbaycan-Ermənistan sərhəddində və o şəkillərin olmağından mənim xəbərim olmayıb. Yəqin ki, sənin də xəbərin olmayıb, Qənimət bəy. Biz bir yerdə orada olmuşuq. Amma heç mən bilmirəm onları kim çəkib. 2-3 il bundan qabaq... İnanırsınız, heç mənim də oradan şəkillərim yoxdur, özümdə yoxdur. Hələ bəlkə də kimlərdə isə var, amma mənim yoxdur. Bəli, mənim də yoxdur şəkillərim. Yalnız bir neçə il bundan qabaq, səhv eləmirəmsə mənim 50 yaşım olanda dostlardan kimlərsə deməli o şəkilləri paylaşdılar. Mən o zaman gördüm o şəkilləri. Axtarış versinlər, baxsınlar, görsünlər. Mən o şəkilləri paylaşmamışam. Məndə 20 il ərzində o şəkillər olmayıb. Yalnız dediyim kimi bir neçə nəfər dostumuz, deməli 89-cu ildəki biz universitetdən 90 nəfərlə, Qənimət bəylə birlikdə getmişdik Qubadlı və Laçının sərhəd kəndlərinin müdafiəsinə. Orada kimsə bizim şəkillərimizi çəkib və orada Rəqab bəyin gedəsi deyildik ki, orada silahla getməliyik. Bu ölkənin güya ictimai siyasi məsələlərinə məsul olan şəxs belə fərqləndirə bilmir ki, gedib erməni ilə sərhəddə, o boşaldılan kəndlərdə, səngərdə olan silahlı duruşla burada deməli, bahalı maşınlarda, özə müxalifətə silah çəkmək tamam fərqli şeylərdir. Əgər bunu ölkənin ictimai siyasi şöbəsinin, prezident aparatının rəhbəri fərqləndirə bilmirsə, indi bu Fuad Muradov kimilərdən mən nə gözləyim? Çox tamamilə yersiz bir yanaşmadır. Və nəhayət, mən konkret olaraq hökumətin qarşısında məsələ qaldırmışam. Cinayət hadisəsi var, təkrarlamaq istəmirəm, tamaşaçılarımıza dedim. Borcunuzdur, bu cinayətin qarşısında tədbir görəcəksiniz. Görməyəcəksinizsə, heç bir söz oyunu sizi xilas edə bilməyəcək. Burada sizin eləyə biləcəyiniz bir zədənə iş var. Adamı həbs edəcəksiniz, cinayət qanunvericiliyinə görə ona uyğun ədalətli cəzasını verəcəksiniz. Onda biz biləcəyik ki, bunu siz eləməmsiniz. Yox, əgər o adam azadlıqda gezəcəksə, yaxud da bundan əvvəl Fuad bəyin 14 yaşlı qızını döydürdüyünüz o yapçı kimi bir neçə sutqalıq həbslə canını qurtaracaqsa, deməli bilin ki, artıq Azərbaycan cəmiyyəti əmin olacaq ki, bu uğursuz silahlı dəstəndə siz yaratmışsınız. Və nəhayət, orada o açıqlamada başqa bir məqamlar da vardı Qənimət bəy. Mənim diqqətimi cəlb elədi. Ay xalq cəbhəsinin vaxtı silahlı adamlar belə eləyirdilər, adamları maşına basırdılar, nə eləyirdilər bunu əsaslandırmağa. Bilirsiniz, 26 ildən sonra müstəqilliyin ilk ili, savaşın getdiyi, torpaqların, işğal olunmuş torpaqların 40%-dən artığının bir ildə azad olunduğu illə müqayisə aparmaq elə təkcə bu faktları batırır. Gör nə gündədirlər ki, 26 ildən sonra o bir illə müqayisədən çıxa bilmirlər. Amma etirazım yoxdur, o bir illə də müqayisə eləyək. O zaman kim idi ki, silahına meydan oxuyan? Bir daxili işlər nazirimiz bir jurnalisti vurmuşdu, ona görə vəzifəsini itirdi. Kim indi təsəvvür edə bilər ki, hansısa nazir belə bir əməlinə görə
vəzifəsini itirsin. İndi nazirlər bilirsiniz hansı cinayətləri törədirlər? Bu deməli o zaman əlbəttə ki jurnalisti vurmaq çox pis əməldir. O da cinayətdir. Hüquqşünas kimi deyirəm. Amma yani, indi törədirlər. İstəyirəm Əli bəy, burada bir müdaxilə edeyim, bəlkə çoxları bilmir. O zaman Daxili İşlər Nazirinin bir jurnalisti döyməyi üçün, döyməyinə görə İctimai Etirazın mərkəzi elə Azadlıq qəzeti idi. Azadlıq qəzeti o zaman Azərbaycan Xalq Cəbhəsinin rəsmən qəzeti idi və o kampaniya, o kampaniya məhz Azadlıq qəzetindən qaynaqlandı. Orada keçirildi bu tədbirlər. Buyurun, özür istəyirəm. Tamamilə doğrudur və prezidentin müşaviri, qəzetin sizdən öncəki ilk redaktoru rəhmətlik Nəcəf Nəcəfov yüzlərlə jurnalistin iştirakı ilə qoydu bu məsələni. Prezident məsələyə müdaxilə elədi. Və nəticə etibarilə Daxili İşlər Naziri vəzifəsindən getməli oldu. Belə hadisə olub. Yaxud olub belə hallar. Çağırışdan qaçan adamlar olub ki, kütləvi şəkildə avtobuslara yığılıb aparılıblar. Çağırışdan yayılırdı adamlar. Savaş gedirdi. Və çağırışlara bu şamil olunurdu. Amma sizin oturub axı ictimai siyasi sabitlikdən ümumiyyətlə bu kimi məsələlərdən danışmağa heç haqqınız yoxdur. Bilirsiniz haqqınızı nə zaman itirdiniz? Azərbaycan iqtidarına səslənirəm. Hacı Məmmədovun bandasının törətdiyi qətillər ortalığa çıxanda dövlətin Daxili İşlər Nazirliyinin strukturunda Hacı Məmmədovun özünün təbirincə Asminoğun bir qolunun bir barmağının törətdiyi cinayətlərdən Azərbaycan cəmiyyəti şoka düşdü. Saysız hesabsız adam oğurluğu, öldürmələr və hətta prokurorluğun, polisə nəzarət prokuroru Rövşən Əliyevin belə öldürülməsi indi sübut olunur ki, vaxtı ilə indiki baş prokurora, Ali Məhkəmənin sədrinə, prokurorun mabininə məruz olunmuş. Amma bu cinayətkarların qarşısı alınmayıb. Onlar illərlə həmin cinayətləri törədiblər. İndi bunu öz hakimiyyətində törətmiş bir hökumətin təmsilçilərinin nə haqqı var ki, 26 il bundan əvvəl savaş zamanı olan indiki ilə müqayisədə, o zaman biz onu da pisləmişik. Biz birlikdə Qənimət bəylə həmin hadisələri pisləmişik. Amma indikinin, indi baş verənlərin yanında bilirsiniz, o çox xırda görünür. Bunu mən açıq deməliyəm. İndi sizin nə haqqınız var bu barədə danışmağa? Siz heç olmasa öz hökumətinizin üzvləri olan Afiyədin Cəlilovun, Şəmsi Rəhimlinin, Rail Rızayevin, Ziya Bünyadovun ölümlərini açdınız, hamısını da dövlət başçıları şəxsi nəzarətə götürürdülər. Jurnalist Elmar Hüseynovun, Rafiq Tağının, Rasim Əliyevin öldürülməsi nə yerdə qaldı? Niyə açılmadı o cinayətlər? Kim öldürdü onları? Saysız, hesabsız bu müddət ərzində insanlar qətlə yetirilib. Hanı onların, hansı açıldı? Həmin o, deməli, ekstrasens vardı, Etibar Erkin. İki oğlu ilə birlikdə öldürdülər. Necə oldu qatillər? Xara getdi. Dövlət Neft Akademiyasındakı terror, 10 il bundan qabaq. Nə oldu cinayətkarlar? Niyə Elmar Hüseynovun qatilləri sizin Əfqan muxtarlığını gətirdiyiniz Gürcistanda əlini qolunu sallayıb gəzməlidir, əgər onun dövlət himayəsi yoxdursa? Və bütün bunlardan sonra oturub silahlı dəstələrin mövcudluğuna haqq qazandırmaq, bu nəyə yaraşır axı? Bu barədə danışması bir məsələ yoxdur. Tədbir görməlisən. Ya tədbir görəcəksən, ya da bütün xalq biləcək ki, bu cinayətkar qruplaşma sizin himayənizdədir. Bu qədər sadə və dəqiq.